son günlər müharibə olacaq söylentiləri bir el arasında deyək de gəzməkdədir. Ən çox da bu sadə insanlar arasında, hətta evdar qadınlar arasında başlayır bu müharibə olacaq söhbəti daha çox. Onlar deyibsə Sonra başlayacaqlar. da gerçeğe çevrilir həqiqətən də. Nə belə deyək, hikmətlisə. Və yine eyni söhbət var. Xüsusən də deyirlər ki, Rusiyanın başı qarışıb orada. Düzdür, bizim üçün əslində hüquqi baxımdan kimisə başının qarışmasına ehtiyac yoxdur. Amma bunu da bir fürsət kimi dəyərləndirənlər var ki, Türkiyədə antiterror əməliyyatlarına başlamaq mümkündür. Çünki Müdafiə Naziri keçirdiyi hərbi əməliyyatları daha belə deyək, neytral başlıqlarla mətbuatı ötürür, daha belə səssiz şəkildə həyata keçirməyə başlayır. Amma konkret olaraq antiterror əməliyyatlarına başlamağın zamanıdırmı və bu Azərbaycan üçün nəyə gətirib çıxara bilər, əgər baş verərsə? Bu sualın cavabı çox geniş sualdır, amma çalışın qısa müddətdə cavablamağa. Bəli. Fürsət kimi dəyərləndirmək doğru olmaz. Axı biz son aylarda neçə dəfə dedik ki, intensiv atəşkəs pozulur pirlərdən və Fərrux dağ Bəli. istiqamətindən. Dəfələrlə verdik, 10 dəfə, 20 dəfə. Sonra da orada yadınızda sizin de efirden seslendirmişim ki, haradan ateşkes pozulursa orada Azerbaycan bayrağı kaldırılmalıdır. Çünkü Azerbaycan arasından Azerbaycan erazisine ateş yol verilmezdi. Bunu dünyanın hiçbir ülkesi kabul etmez. Bəli. Sevinsinler. Sevinsinler ki biz ora bütün ateş gücümüzü toplayıp dökmedik. Bəli. Biz bir dənə Rus zülmeramlısının burnu kanamadan, bir əskərimizin dırnağı qopmadan çox ciddi bir əməliyyat həyata keçirdi. Niyə bunu Müdafiə Nazirliyi yumşaq səsləndirdi deyil. Bir müttəfiqlik bəyannaməsi var ortada Rusiya ilə. Biz istəmirdik onların nüfuzuna xələl gəlsin. Anlada bilirlər mi? Yəni mən Bəli. səni tapdadım və girdim. Harada istəyirəmsə orada da oturdum. Bunu belə də deyə bilərdik. Mən elə də dedim. Ama resmi kurum ister istemez Bəli. devletin Bəli. maraqlarıyla uzlaştırır faaliyetlerini. Yer değişimi olarak adlandırdık. O pirlere sancılan bayrak hemen günden bizde de o görüntüler. Vermedik. Ezme istemedik. Hatırlatmak istedik ki gidin işlerinizi görün. İşlerinizi, daha doğrusu işlerinizi değil, öhdəliklerinizi yerine getirin. Anlamadılar. Gittiler Rusya Müdafiye Nazirliği'nin saytında Fərruxu yine Faruk yazdılar. Yine Qarabağı Dağlıq Qarabağ yazdılar. Onlar kördüler, görmürler ki Azerbaycan Prezidenti Vladimir Putin'le görüşende artık Qarabağ deyir. Dağlıq Qarabağ yoktu. Defelerle bunu yazılı olarak vermişik. Yine aynı şeyi dinler. Ha, o zaman biz de açıklayarak ne baş verip onda bakarım sizin nüfuzunuza. İnanırım ki Rusya'nın yanlış fake məlumatından sonra iki nəfər yaralı olduğuna göre məlumat paylaşıb Rusya Müdafiye Nazirliği. Axı biz yaralımız varsa niye bunu gizlədək ki? Bu yaralı valideyni görəcək, sabah təxris olunacaq. Bu gəlib Anında deməz. sosial şəbəkələrə düşür məlumat düzgün. Onu gizlətmək belə mümkün deyil. Ha, niye göre gizlədək axı? Axı bunu düşmən edib 30 ildir biz yaralımız olur. Allah'a şükür ki belə deyək də, yaralı olanda hələ biraz da sevinirik ki, yaxşı ki ölmədi. Çünki güllə öldürə də bilir axı. Biraz bir gözümüz ağlasa da yaralanmağına göre, bir gözümüz sevinir ki, heç olmasa nəfəsi üstündə. İndi bunu biz niyə gizlədək ki? Zakir Həsənovun sonuncu açıqlaması da maraqlı oldu. Tədbir keçirdi və orada da müasir silahlardan istifadə ilə Gözlənilən bağlı. Bəli. idi. Bu Mühüm Ermənistan tapşırıqlardır. tərəfində hazırda o təxribatlar barədə Xocavənd istiqamətində təxribatlar gözlənilir. Başqa mən öz müşahidələrimi deyirəm. Təbii ki, güc strukturlarının əlində daha ətraflı məlumatlar var, görüntülər var. Onlar daha dəqiqini bilir, amma bu gözlənilən idi. Çünki Ermənistan bilirsiniz mi necə dindi? Tutmağa dişi yoxdur, amma belə geniş miqyaslı müharibə olmayacaq. Bu bayaq da sualda da var idi. Bu birbaşa istisnadır. Nəyə görə? Çünki bizə qarşı savaşacaq bir güc qüvvə yoxdur. Müharibə dediyimizin bir tərəfin potensialı, digər tərəfin potensialı ilə heç olmasa hansısa şəkildə Oxşar olmalı. paritet təşkil etməlidir ki, bu müharibə olsun. Burada sprint yarışı ola bilər. Yəni xırda bir təxribat törədiləcək, ola bilsin miqyası bir neçə istiqamətdən paralel olsun. Amma qısa müddətdən sonra biz yenə də ermənilərin o Sanuzel'dən götürdükləri aletlerle sprint kaçışlarını izleyeceğiz. Bu bir mənalıdır.